Salam, hər birinizi kanalımda xoş gördük. Bugün sizə 8-ci sinif kitabından səhifə 100-də yerləşən rasional ifadələrin vurulması, bölünməsi və qüvvətə yüksəldilməsini izah etmək istəyirəm. Maraqlananlar üçün kitabım bu şəkildədir və ili 2019-dur. İli 2019-cu ildir. Bax, burada yazılıb 2019-cu ildir. İndi bilmem, 8-ci sinif təzə kitab çıxıb yoxsa yox, bəzən o kitabın nəşrini soruşurlar, onun üçün dedim. İndi uşaqlar, rasional ədədlərin vurulması, bölünməsi və qüvvətə yüksəldilməsi adi kəsirlərdə olduğu kimi, adi kəsir adi kəsirə vurduqda, necə surət surətə vurulub surətdə yazılırdı, məxrəc məxrəcə vurulub məxrəcdə yazılırdı, o şəkildə də rasional ifadələr vuranda surətlər surətə vurulur, surətdə yazılır, məxrəc məxrəcə vurulur, məxrəcdə yazılır. Əgər ixtisar varsa, ixtisar eləyirik. Amma burada A, B, C, D bizdə çox ədillərdir. Yəni, X ilə, Y ilə olan bir çox ədildir. İfadələrin bölünməsi də, kəsri kəsirə böləndə birinci kəsir qalırdı, ikinci kəsir tərsinə çevrilib vurulurdu. Eyni qayda burada da ödənir. Rasional ifadələrin qüvvətə yüksəldilməsi surət ayrılıqda, məxrəc ayrılıqda qüvvətə yüksəldilirdi. İndi mən bunu misal üzərində izah edəcəm, daha yaxşı başa düşəcəksiniz. Baxaq, birinci çalışmada, A variantında 9A bölək 8B vuraq 4B bölək 3. Surət surətə vurulub surətdə yazılır, məxrəc məxrəcə vurulub məxrəcdə yazılır. Amma əgər surətlə məxrəclər ixtisar gedirsə, ixtisar apara bilərik. Məsələn, 3-3-ə ixtisar gedir 1, 9-3-ə ixtisar gedir 3-A. Buradakı A-ya toxunmuruq, sadəcə 9-dan 3-ə ixtisar apardıq. 4-lə 8 ixtisar gedir. Ümumiyyətlə, 4-B ilə 8-B ixtisar gedir. 4-B-yə bölünəndə 1, 8-B, 4-B-yə bölünəndə 2. Qaldı surətdə 3-A. Məxrəcdə sadəcə 2 vuraq 1 elə 2 eləyir. B variantına baxaq. B variantında 6B kvadratı bölək 15 vuraq 10 bölək 3B kvadratı. B kvadratları ixtisar getdi. 6 ilə 3 ixtisar getdi. 6 3-ə bölünəndə yerində qaldı 2. 3 3-ə bölünəndə yerində qaldı 1. 10 ilə 15 5 ixtisar getdi. 3 5 ixtisar getdi 2. 2 dəfə 2 4. Məxrəcdə isə sadəcə 3 qaldı. Bax bu şəkildə. Digər ikisini də bu qaydada özünüz işləyirsiniz. Bir dənə, yaxşı bir dənəsini də göstərim. Sonra bir dənə beynimə gəlir ki, başa düşməzsiniz. Vuraq 14C bölək XB. Hansı hərfdən eynidir, onlar ixtisar gedir. Hansı rəqəmlə, hansı rəqəmdə bölünür, onlar ixtisar gedir. Bax, məsələn, C ilə C ixtisar getdi. Burada x-dən kvadratdır, 2 dənədir. Buradan x-dən 1 dənədir. Ona görə bir dənə x ixtisar gedəndə, burada bir dənə x qalır. 14, 7 ixtisar gedəndə 2, 21, 7 ixtisar gedəndə 3. Yuxarıda qaldı 2 vuraq x, 2x. Məxrəcdə qaldı 3b. Bax, bu şəkildə. Digər variantını da özünüz sərbəst işləyirsiniz. Burada 12 ilə 6 ixtisar gedir. 12 surətdə nəzərdə tutulub. Yaxşı, bunu da mən işləyim. Bunu da mən işləyim. 9B bölək, 9A bölək 6B. Vuraq 12B-yə. Burada kəsr xəttinin qabağındakı vuraq əslində surətdə hesab olunur. Yəni, bu yuxardadır, məxrəcdə deyil. Yuxardadır. Ona görə məxrəclə ixtisar gedir. 12 ilə 6 ixtisar getdi. 6 6-ya bölündü 1, 12 6-ya bölündü 2. B-lər də ixtisar getdi. Burada qaldı, məxrəcdə 1 qaldı. 1 yazmasaq da olar, yazsaz da olar. 9-u 2-yə vurduq, 18 A. 18 A-nı da 1-ə vuranda böləndə elə 18 A verir bizə. Keçək digər çalışmaya. Çalışma 2-də bölmə əməlidir uşaqlar. Bölmə də eyni ilə kəsirlərin bölmə qaydasına uyğundur. A variantında 5A bölək 4B vura bölək 25A kvadratı 8 kəsir, məxrəcində də 8. Kəsri kəsirə necə bölürdük? Birinci kəsir qalırdı, ikinci kəsir tərsinə çevrilib vurulurdu. Birinci kəsiri saxlayıram, 4B-də A, vuraq
25 a kvadratında 8. 8 4-ə bölündü 2 qaldı, 4 də 4-ə bölündü 1 qaldı. Bir yazmasam da olar. A kvadratı A'ya bölünəndə A qalır, A A'ya bölünəndə 1 qalır. 1-i 2-yə vurduq. 2 1 B-ni A'ya vuranda B A. Bax bu şəkildə verdi bizə. Sonra ikincisinə B variantına baxaq. 3 A B bölək 4 X Y kvadratı. Bir neçə dəfə işləyəndən sonra artıq beyninizdə avtomatik yadda qalır. İxtisar və yaxud. Bu yenə də 6-cı sinifdən xassələrə, kəsrin xassələrinə, ixtisara oxşardı. İndi uşaqlar, müsbət ədədi mənfi ədədə böləndə cavab mənfi olduğuna görə elə bu mənfini ümumi qabağa çıxardırıq. Birinci kəsri saxlayırıq. 3AB bölək 4XY kvadratı. İkinci kəsir tərsinə çevrilib vurulur. Surət məxrəcə, məxrəcdə surətə keçir, yer dəyişir. İndi burada AB, AB ixtisar getdi. 21, 3-ə ixtisar getdi, 7, 3, 3-ə ixtisar getdi, 1. 10 ilə 4, hər ikisi 2-ə ixtisar getdi, 2, 2 ixtisar getdi, 5. X kvadratından X hər biri X-ə ixtisar gedər. Burada X qalar, burada da 1 qalar. Yazmıram da onu. Y-lə Y kvadrat Y-ə getdi 1, Y-ə getdi Y. İndi vuraq yazaq nə qaldı? 1-i 5X-ə vuranda 5X. 2Y-i 7-yə vuranda 14Y. Bax, bu formada qaldı. Sonra C variantında özünüz işləyirsiniz. Amma burada nəyə diqqət edirik? Mənfini mənfiyə vuranda müsbət eləyir. Ona görə işarələri atıb, sonra bayaq göstərdiyim qaydadan istifadə edirsiniz. Üçüncüyə baxaq, əməlləri yerinə yetirin deyir. Əməlləri yerinə yetirəndə, yenə də, indi bayaqlarım 2 dənə kəsri bir-birinə vururduq. İndi fərqi yoxdur, 3 dənə kəsri də vura bilərik. Qayda eynidir. Surət surətə, məxrəc məxrəcə. Və ixtisar varsa, ixtisar eləyirik. İxtisar ancaq surətlə məxrəc arasında gedir, ha? Onu da deyim. Surətlə surət ixtisar gedə bilməz, məxrəclə məxrəc ixtisar gedə bilməz. 15B. İndi bura baxırıq. Surətdə B var, məxrəcdə də B var, ixtisar elədim. Surətdə X, X kvadratı var, məxrəcdə X kvadratı var, bunlar da ixtisar olundu. A var, A var, bunlar da ixtisar olundu. Ayrı ixtisar getmir ki, xeyr, indi gəlin ədədlər üzərində. 2, 2 ixtisar gedər 1 qalar, 4, 2 ixtisar gedər 2 qalar. 6, 3 ixtisar gedər 2 qalar, 3, 3 ixtisar gedər 1 qalar. İndi gəlin vuraq, 15 ilə də bu 6 ixtisar gedə bilər. 15, 6 ixtisar gedər, 15, 5 ixtisar gedər 3, 6, 15, 3 ixtisar gedər 5, çaşdım bax, 3 ixtisar gedər, 6 da 3 ixtisar gedər 2. Surətdə qalanları vururuq, 2 də 2, 4, hə, bu 2 ilə də bu 2-ni ixtisar eləyə bilərik. Təkcə bir dənə 2 qalır, 2, A, Y. Məxrəcdə nə qaldı? 5, X. Bax bu şəkildə. Tələsmədən X. X deyib, Y yazıram yorğunluqdan. Anlayışla qarşılayarsınız inşallah. Sonra keçək bir dənəsini də işləyək. Bu da ona aiddir. Ona görə C variantını mən işləyəcəm. C variantı böləkdir. Biraz sizə gözünüzə çətin görsənə bilər. Onu göstərək. Ola bilər ki, mən nəsə işarə səhvi falan eləyərəm yorğunluqda. Özünüz onu düzəldərsiniz və yaxud videonu izləyib başa düşəndən sonra sərbəst özünüz həll eləyin. Deməli, uşaqlar, burada gördüyünüz kimi 2 dənə bölək var. Qayda eynidir. Yenə birinci qalır, ikincilər hər biri tərsinə çevrilir, vurulur. 3x, birinci, həmişə birinci qalır, digərlərin hamısı tərsinə çevrilib vurulur. 2y, 9x kvadratı vuraq, 3x, 5y. İndi uşaqlar,
Y-nin y-i bir-birine vuran y kvadratı verir mi? Burada da y kvadratı var mı? Bəli. Bu y-lərin ikisini ixtisar elədik. Burada 5 var, burada da 5 var. Bunları da ixtisar elədik. Sonra burada x var, burada x var. Bunları da ixtisar elədik. Burada 3 var, burada 3 var. Bunları da ixtisar elədik. Yerdə nə qaldı? Surətdə təkcə 2 qaldı. Məxrəcdə təkcə nə qaldı? 9x kvadratı qaldı. Bax, bu şəkildə qaldı. Sonra keçək burada 4-cü çalışma qüvvətə yüksəltməkdir. Qüvvətə yüksəltmək də yenə adi kəsrlərdə olduğu kimidir. 2A-nın kvadratı. Surət ayrılıqda qüvvətə yüksəldilir. X-in kvadratı. Məxrəc ayrılıqda kvadrata yüksəldilir. Və burada 2 ilə A, ikisi də eyni anda kvadrata yüksəldilir. 2-nin kvadratı 4. A-nın kvadratı A kvadratı. Bax bu şəkildə. Sonra B variantına baxaq. B variantını özünüz işləyərsiniz. Burada yaxşı qoyanı da yazım. Bir şey yadıma düşdü. Çaşa bilərsiniz deyə. Onu da yazıram. 3. 7-ci sinifdə keçmişik, amma yenə təkrar eləyək. Məxrəcin kubu, B kubu, surətdə həm 3 kuba yüksəldilir. 3-ün kubu 3 vuraq 3 vuraq 3, 27. A-nın kvadratını kuba yüksəldəndə üzərindəki dərəcələr bir-birinə yüksəldir. Uşaqlar, əgər artıq üzərində dərəcə varsa, bir də qüvvətə yüksəltmək tələb olunursa, əsasın özü qalır, qüvvət üstlər bir-birinə vurulur. A-nın üstündə 2 dəfə 3, 6. Bu şəkildə yazdıq. Sonra C variantı yenə də buna oxşar həll edirsiniz. Sadəcə üstlər mənfi olacaq. Gəlin onu da yazaq. Hiss edirəm ki, onu sizə buraxsam çoxlu suallar yaranacaq sizdə və yaxud başa düşməyə bilərsiniz. Qoy, hər ehtimala qarşı deyim. İndi uşaqlar, kəsrin üzəri mənfi qüvvət olduqda biz bunu müsbətə çevirmək üçün gəlin bildiyimiz qayda ilə gedək. A-nın üzərində 3-ü mənfi 2-yə vuranda mənfi 6. 2-nin üstü mənfi 2. 2-nin üstü mənfi 2. Sonra N-in üzərində mənfi 2-ni mənfi 2-yə vuranda mənfi 4. Bax, bu şəkildə yaza bilərik. Bir də bunun indi başqa bir üsulunu göstərəcəm. Işıq nəsə biraz markat eləyir. Niyə eləyir bilmirəm. Ona görə kamerada bəzən ışıq zəifləyə bilər. Məndən nasıl olmayan səbəblərdən. Bir də mənfi üstü qüvvətə əsasən, deyəsəm onu keçmişik sizdən, bilmirəm 9-da keçilir yoxsa burada. Dərsi izah eləmişəm, amma qarışdırıram hansı sinifdə izah eləmişəm. Bu bir üsul. Ən rahat üsulunu isə burada altından, qabağından yazıram. Oxşarəsi göstərib. Kəsirin üzəri mənfi qüvvət verildikdə, biz onu müsbət üstü qüvvətə çevirmək üçün kəsrin içi tərsinə çevrilir. Və yaxud bir böləklə kəsri yaza bilərik. Bunu bilirdik də hər halda bir böləklə 2n kvadratı bölək a-nın kubunun üzərində. Bu böyük möhtəcə ehtiyac yoxdur. Kubun üzərində müsbət 2. Mənfüslü qüvvəti müsbətə çevirmək üçün bir böləklə həmin əsası aşağı salıb üzərində müsbət yazırdıq. Və bunu çevirəndə uşaqlar bərabərdir. İndi bir surətdə qaldı. Məxrəc 2-nin kvadratı 4. N-in kvadratının kvadratı N-in üstündə 2 dəfə 2, 4. Məxrəcdə A-nın üstü 3 dəfə 2, 6. 1 böləklə olduğuna görə 1 bölək 4 N üstü 4 bölək A üstü 6. O da bərabərdir. 1 qalır. O birisi tərsinə, kəsir tərsinə çevrilib vurulur. Tam açıqlamasından yazdım ki, sual yaranmasın. Və 1-ə vuranda elə özü alınır. Bu şəkildə işlədik. Sonra keçək 5-ci. Ədədləri yerindən, əməlləri yerinə yetirin. Əməlləri yerinə yetirin. Həm qüvvətə yüksəldib, həm də görə bilirsinizmi kameradan? Aha, görürsünüz. Həm qüvvətə yüksəldəcəyik, həm də bir-birinə vuracaq. Gəlin baxaq A variantına.
8x bölək a üstündə kvadrat vuraq. A, B bölək 4, x'in üstündə 3. Bunun üçün birinci kvadrata yüksəldirik bunu. 8'in kvadratı 64, x'in kvadratı x kvadratı. Bölək a'nın kvadratı a kvadratı. Vuraq. Bunlar da hasil kimi olmağına baxmayaraq hər biri yüksəldilir. A'nın kubu, B'nin kubu. 4'ün kubu 64, x'in kubu. İndi ixtisarlarımızı aparaq. 64'dan 64 ixtisar gedir, heç nə qalmır. Burada x kvadratı x kubu. Əsaslar eyni olub bölünərkən qüvvət üstlər çıxır və yaxud belə deyə bilərik. Bu x kvadratı x vuraq x'dir, x kubu x vuraq, x vuraq x'dir. 3 dənə x var burada, burada da 2 dənə x var. İkisi ixtisar gedəndə 1 dənə x qalır. Burada yenə a kvadratından 2 dənədir, a'dan 2 dənədir, a vurağa. Burada isə a'dan 3 dənədir. Ona görə ikisi ixtisar gedəndə 1 dənə a qalır. Cavabımız oldu burada. A, b kubu bölək x. Sonra ikincisinə baxaq, b variantına baxaq bunun. 9y bölək. C'nin kvadratının üzərində 2 bölək C 3, Y'nin üzərində mənfi 3. Bərabər, birinci bunu yüksəldək. 9'un kvadratı 81, Y kvadratı. C kvadratının kvadratı 2 dəfə 2, 4. C'nin üstü 4 bölək. Bunu çevirərkən, dedim, kəsirin üzərində mənfi qüvvət varsa, elə qısa yoldan müsbət üstü qüvvətə çevirmək üçün tərsinə, kəsirin özünü tərsinə çevirib üzərinə müsbət qüvvət yazırıq. Bayaq onun geniş həlli sonu dedi. 3y bölək c'nin üzərində müsbət 3. Mənfi üstü qüvvəti müsbət üstü qüvvətlə əvəz eləmək üçün içərdəki kəsri tərsinə çeviririk. Bərabərdir. Yenə bunu da sadələşdirək. 81y kvadratı bu artıq çevrilib. Vuraq. Vuraq. İndi kəsri yaxşı bilək. Birinci yazıq sonra. 3'ün kubu 27, y'in kubu bölək c'nin kubu. Nə qədər istəyirəm ki, qısa şəkildə promoy həllinə keçəm. Amma bilirəm ki, siz başa düşməzsiniz. Ona görə tam dərin izahını verirəm. Kəsri də kəsri bölmək qaydasını artıq bilirik. 81 y kvadratı bölək c üstü 4 vuraq tərsinə çevrilir. 27 y kubu, burada da c kubu. C kubu burada C'dən 3 dənədir, burada C'dən 4 dənədir. İxtisar gedəndə 1 dənə C qalır. Burada Y'dən 2 dənədir, burada Y'dən 3 dənədir. İxtisar gedəndə 1 dənə Y qalır. 81 ilə 27-nin özünə ixtisar gedir 3. 27-nin özünə ixtisar gedir 1. Surətdə qalır 3, sadəcə 3. Məxrəcdə qalır bu hissə idi, qarışdırmayın yəni. Bax, belədir. Məxrəcdə isə qalır C, Y. Keçək indi digər çalışmaların həllinə. Bunun bir dənəsini də mən yazdım. İkincisini də bu qayda ilə özünüz yazırsınız. Altıncı çalışmaya baxaq. Altıncı çalışmada əməlləri yenə yerinə yetirin deyir. A variantında mənfi 5x bölək 16 a kvadratı b. Vuraq 12 a b kvadratı. Gölgə düşür yoxsa görürsünüz. Hə? Birinci nə edirik? İxtisarlarımızı aparırıq. 12 ilə 16 hər biri 4 ixtisar gedər. 4 ixtisar gedər 4, 4 ixtisar gedər 3. A kvadratı 2 dənə A var burada. Burada da 1 dənə A var. 1 dənə A ixtisar gedəndə burada 1 A qalar. Burada B kvadratından B-dən 2 dənədir. B vuraq B. Burada 1 dənədir. B ixtisar gedəndə burada 1 B qalır. Burada heç nə qalmır, amma burada 1 B qalır. Sonra ayrı ixtisar eləyəcəyimiz bir şey yoxdursa, surətləri vurub surətdə, məxrəci vurub məxrəcdə yazırıq. Mənfi. 5-i 3-ə vurdum. 15. Ədəd ədədə vurulur. Hərflər də yan-yana yazılır. X, B. Əgər eyni hərfdirsə, sayları qüvvətində yazılır. Yox, əgər fərqli hərflərdirsə, yan-yana yazılır. Burada da yenə 4-a. Bax, bu şəkildə həll elədik. Sonra B variantına baxaq. B variantında 11 A üstü 4 bölək 6 B kvadratı vuraq 5 A 6 B kubu
Bölək 11 B kubu. Burada da 12 A kvadratı. Yenə uşaqlar, vurma qaydası asandı. Yaxşı, vurma qaydasını bildik. Amma böləyi tərsinə çevirib vuraqla nəvəz eləməliyik. Burada yazıram elə. 11 A üstü 4 6 B kvadratı. Vuraq 5 A bölək 6 B kubu. Vuraq bu tərsinə çevrilib əvəz olunmalıdır. 12 A kvadratı 11 B kubu. 11-ə ixtisar getdi. 11-ə ixtisar getdi. Ayrı ixtisar gedən bir şey varmı? 12 ilə 6 ixtisar gedər 2 qalar. Yox, ayrı ixtisar gedən yoxdur. Surət vurulub surətdə yazılır. 5 dəfə 2 10 ədəd-ədədə də vurulur. A-nın üstü 4, A-nın kvadratı və A-nın üstü 1. Heç nə yoxdursa 1 var. Üstlər toplanır. Əsaslar eynidirsə vurularkən üstlər toplanır. A-nın üstündə 4, üstünə 1 gəldik 5, üstünə 2 gəldik 7. Bunu da yenə 7-ci sinifdə keçmişik. Burada da 6, B-nin kvadratı, B-nin kubu, B-nin kubu, B-nin üstü üstlər toplanacaq. Vurularkən əsas eynidirsə üstlər toplanır. 2, üstünə 3 gəldik 5, üstünə 3 gəldik 8. Bax, bu şəkildə həll olunur. Digər variantı da yenə bu qayda ilə yazırsınız. Burada hansı tərsinə çevriləcək? Birinci kəsir saxlanılır. Vuraq ikinci tərsinə çevriləcək. Bircə ikinci tərsinə çevrilir. O birisi olduğu kimi qalır. Bu qaydadan istifadə edirsiniz. Keçək çalışma 7-yə. Bizə nə deyir? Vurma əməlini yerinə yetirin. A variantına baxaq. X kvadratı çıxaq 2x bölək. Y vuraq Y kvadratı bölək X. Uşaqlar, arada sadəcə vurma olanda bayaqki üsuldan istifadə edirdik. İxtisar gedəndə ixtisar gedirdik. Gedirdik, yox ixtisar getmirdisə surət surətə vurub surətdə, məxrəc məxrəcə vurub məxrəcə yazırdıq. Amma hər hansı birinin surətində və yaxud məxrəcində çox ədli varsa, bax məsələn bu çox ədlidir. Arada toplama çıxma işarəsi varsa çox ədlidir. Bu zaman həmin çox ədlini sadələşdirməliyik. Bunun üçün ortaq vurğu mötərizə xaricinə çıxardıq. Hər ikisində olan nədir? X-dir. X-i çıxarsaq 2 dənə X var idi. Birini çıxardığında biri qaldı. Çıxaq. 2X-dən X-i götürəndə sadəcə 2 qalır. Bölüb çıxardırıq uşaqlar. X kvadratını X-ə böləndə 1 dənə X qalır. 2X-i X-ə böləndə sadəcə 2 qalır. Y vuraq Y kvadratı bölə X. X-lər ixtisar getdi. Y kvadratından Y-ə ixtisar gedəndə 1 dənə də Y qaldı. Cavabınız olur. X çıxaq 2 vuraq. Y bölək. Bölə heç nə qalmadı. Elə bunun özü qaldı. Məxrəcdə birrərdir. İxtisar gedəndə 1 qalır. Heç o birrərdə yazmasaq olar. Sonra keçək B variantına. B variantında A çıxaq B bölək A B vuraq 3 A B bölək A B çıxaq B kvadratı. Yenə də uşaqlar, ilə AB-lər buradan ixtisar edə bilərəm. Surəti yazıram. A çıxaq B vuraq 3. Məxrəci yazıram. Buradan hər birindən B-ni çıxartsaq. AB-ni B-yə böləndə A çıxaq. B kvadratını B-yə böləndə B. A çıxaq B, A çıxaq B-də ixtisar getdi. Qaldı 3 bölək B. Yəni uşaqlar, diqqət edirsiniz. Arada toplama çıxma olanda promoya ixtisar gedə bilmir. C variantına baxaq. 3x çıxaq 15y. Vuraq 4 bölək x kvadratı çıxaq 25y kvadratı. Yenə də sadələşdirməliyik. Surətin hər birindən 3 mötərizə xaricinə çıxarsaq. X çıxaq 15-3-ə böləndə 5y. Vuraq 4. Bunu da müxtəsər vurmada düsturundan kvadratlar fərqi kimi yazsaq. X çıxaq 5y. X plus 5y. Yəni, təkrar eləyin 7-ci sinifi, təkrar eləyin vuruqlara ayrılmanı, təkrar eləyin müxtəsər vurma düsturlarını. Bunlar ixtisar getdi. Yerdə qalacaq 3 dəfə 4, 12, x plus 5, y. Təkrar eləməsəz, inanın ki, sizə çətin olacaq. Digərlərində bu qaydada özünüz işləyirsiniz. Biraz izahat verim. Bax, bu a kvadrat çıxaq 4, a üstə gələk 4, müxtəsər vurma düsturlarına görə a çıxaq 2-nin çöldə mötərizə kvadratı. A çıxaq 2, mötərizəni bağladınız kvadrat. Bu isə müxtəsər vurma düsturundan kvadratlar fərqidir. A çıxaq 2, mötərizədə vuraq A plus 2.
Yine ixtisarlarınız gedəcək. Burada yine kvadratlar fərqidir. S çıxaq 4, S plus 4. Yine buradan her tarafdan 3 mötərizi xaricinə çıxarsaq, x plus 3 alınır. Burada 2 mötərizi xaricinə çıxarsaq, x çıxaq 2 alınır. Bu da kvadratlar fərqidir. X çıxaq 2, x plus 2. Yəni, müxtəsər vurma düsturlarını bilən hər bir şagird rahatlıqla bu misalları su kimi həll edə bilər. 8-ci çalışmanın birincisinə baxaq. Çox maraqlı, gözəl bir dərsdir. Hər halda mən öz adıma danışıram. Yəni, mənim çox xoşuma gələn bir dərs idi uşaq vaxtı. 2x bərabərdir. Hər tərəfdən 5-i mötərizi xaricinə çıxarda bilərik. 5-i çıxardaq mötərizi xaricinə. Burada nə qalır? 10-u 5-ə böləndə 2x. Çıxaq 15-i 5-ə böləndə 3y. Bu da tərsinə çevrilib vurulur. Vuraq. 2x yuxarda qalır. Məxrəcdə bu ifadənin özünü yazıram. 2x çıxaq 3y-in mötərizə kvadratı. İndi bu nə deməkdir? Burada 2x çıxaq 3-dən 1 dənədir. Burada 2x çıxaq 3-dən kvadrat olduğuna görə 2 dənədir. 1 ixtisar gedəndə burada həmin 2x çıxaq 3y-dən 1 dənəsi qalır. Bərabərdir yazıram. 5 dəfə 2, 10x bölək 2x çıxaq 3y. Bax, bu şəkildə bir ifadə verdi bizə. İkincisinə baxaq. Çox gözəl olardı ki, bunu özünüz sərbəst işləyəsiniz. Çünki həqiqətən çox maraqlı dərsdir. 7a çıxaq 21b bərabərdir. Buradan hər tərəfdən a-nı mötərizə xaricinə çıxarsaq, a kvadratını a-ya böləndə a çıxaq, 3ab-ni a-ya böləndə 3b bölək 3b. Vuraq və kəsri hər hansı ədədə böləndə də yenə bu 1 bölənlə tərsinə çevrilir. Yenə tərsinə çevrilir. Yəni, uşaqlar, normal çox ədlinin də tərsi 1 bölək həmin çox ədlidir. Buradan da 7-nin ortaq vuruq kimi mötərizə xaricinə çıxarsaq, a çıxaq 3b. A çıxaq 3b-ləri ixtisar gedir. Yerdə qalır a-nı 1-ə vuranda a, 3-ü 7-yə vuranda 21b. Bax, bu şəkildə həllini verdi. Digərini siz özünüz işləyirsiniz. Keçək 9-cu çalışmaya. Sonra A variantına birdən deyərsiniz ki, müəllim asanları işləyir, çətinləri bizə saxlayır. Xeyr, elə bir şey yoxdur uşaqlar. Bilirsiniz ki, mən bütün variantlarda çətin misalları həll edirəm. Sadəcə bu çox gözəl bir mövzudur. Çox rahat bir mövzudur. Həm öz beyninizi inkişaf elətdirin, sərbəz işləyin deyə. Həm də başa düşməyənlər bir daha izləməyə məcbur qalsın deyə, yəni sadəcə köçürmə olmasın. Məqsədim onun qabağını almaqdır. Ona görə bəzilərini sizə buraxıram. Neyəyək? Anı ixtisar edək. Birinci ən rahat budur. Anı ixtisar elədik. Surətdə uşaqlar, B çıxaq. B çıxaq anı hələ ki yazıram, qabağına da bir dənə 3 vurağı yazdıq. Məxrəci kvadratlar fərqi kimi A çıxaq B, A plus B kimi yaza bilərəm. İndi baxırsınız, surətdə B çıxaq adı, məxrəcdə A çıxaq B-dir. Ya bunun yerini dəyişməliyəm, ya bunun yerini dəyişməliyəm. Fərqi yoxdur, mən surətin yerini dəyişirəm. Əgər bu şəkildə ifadə alırsınız, B çıxaq A, A çıxaq B. Görürsünüz, bir-birini oxşarda sadəcə yerlər fərqlidir. O dəqiqə birindən mənfini qabağa atmaqla yerini dəyişmək olar. Mənfi 3, A çıxaq B yazmaq olar. Görürsünüz, qabağa mənfini atdım, yerini dəyişdim içəridə. Yəni, mənfini qabağa yazmaqla, çıxarmaqla yerlərini sərbəst dəyişə bilərsiniz. İxtisar getdi, mənfi 3 bölək A plus B. Sonra bunu sərbəst həll edə bilərsiniz. Hər tərəfi kvadratlar fərqi kimi A çıxaq B, A plus B yazırsınız. Buradan 3-ü mötərizə xaricinə çıxardırsınız. Buradan da A-nı çıxardanda A plus B qalır. Bu heç sadədir. Bu da onu oxşardı. Biraz bu gözümə çətin kimi görsənir. Gəlin onu işləyək. A plus 2-nin mötərizə kvadratı bölək. A kvadratı çıxaq 9. Vuraq 2A çıxaq 6. Hamısı asandı. Yetər ki, özünüzə inanın, güvənin. Sadələşdirək. Birincinin surəti onsuz da sadədir. Yığcam formadadır. Kvadratlar fərqi kimi A çıxaq 3, A plus 3 yazırıq. Yenə deyirəm, 7-ci sinifdən təkrar eləyin, başa düşməyənlər. 2-ni mötərizə xaricinə çıxardırıq surətdən. 2-i 2-yə böləndə A, 6-nı 2-yə böləndə 3. 2-ni yenə mötərizə xaricinə çıxarsaq, A plus 2.
A plus 2'den 2 dənə idi. İxtisar gedəndə 1 dənə A plus 2 qalır. Burada isə 1 qalır. 2-lər ixtisar getdi. A çıxaq 3, A çıxaq 3 ixtisar getdi. A plus 3 qaldı məxrəcdə. Surətdi isə A plus 2. Sonra bir dənə də bunu işləyək. Bu asandı. Bunun hər tərəfindən C-ni mötərizə xaricinə çıxardırsınız. Kvadratlar fərqi kimi yazırsınız. 2-ni mötərizə xaricinə çıxardırsınız. 3-ü mötərizə xaricinə çıxardırsınız. F variantına da baxaq. X plus 1-in kvadratı bölək. 2x plus 4 bölək. X kvadratı çıxaq 1 bölək. 3x plus 6. Plus deyib bəzən çıxaq yaza bilirəm. Yəni yorğunluqda. Sadədir. Surəti sadə formada da saxlayırıq. Məxrəcdən hər tərəfdən 2-ni mötərizə xaricinə çıxarsaq x plus 2. Bunu da tərsinə çevirsək, kəsir kəsirə bölərkən birinci kəsir qalır, ikinci tərsinə fırlanır. Bu yenə məxrəcə düşür, bax bu x kvadrat çıxaq 1. Onu da kvadratlar fərqi kimi x çıxaq 1, x plus 1 şəklində yaza bilirəm. Bu surətə düşür, hər tərəfdən 3-ni mötərizə xaricinə çıxarsaq x üstə gələk 2. X üstə gələk 2-lər ixtisar getdi. X plus 1 ixtisar getdi. Burada 1 qalacaq. Amma burada x plus 1-in kvadratı olduğuna görə bir dənəsi ixtisar gedəndə bir dənə də x plus 1-in özü qalır. Kvadratın nə olduğunu da artıq bilirsiniz. Surət surətə vurulur 3, x plus 1. Məxrəc də məxrəcə vurulur 2, x çıxaq 1. Aha, keçək digər çalışmamıza, çalışma ona. Bizdən nə soruşulur? Sadələşdirin və dəyişənin verilmiş qiymətində ifadənin uyğun qiymətini hesablayın. Birinci sadələşdiririk bayaqki suallardan istifadə edərək, sonra isə qiyməti yerinə qoymaqla hesablayıb tapın. Artıq mən A4 çatdıra bilmirəm. Ona görə biraz qarışıq yaza bilərəm. X üstə gələk 1-in kvadratı, məxrəcdə 2x, bu 2-dir. Niyə yazmadı 2-ni? 2x üstə gələk 4, vuraq. 4x üstə gələk 8, x kvadratı çıxaq 1. Yenə çox sadə bir misaldır. Surət sadədir. X plus 1-in kvadratı. Məxrəcdən 2-ni mötərizə xaricinə çıxartdıq. Vuraq. Surətdən 4-ü mötərizə xaricinə çıxartdıq. X plus 2. Məxrəci kvadratlar fərqi kimi yazdıq. İxtisar getdi. 4 2-yə bölünəndə 2 qaldı. X plus 1-in kvadratından x plus 1 ixtisar gedəndə x plus 1-in özü qaldı. Surətdə qaldı 2 x plus 1. Məxrəcdə qaldı sadəcə x çıxaq 1. Yerinə yazaq qiymətli. Qiymət neçə verilib? X-ə 1,5 verilib. 2 vuraq. X-in yerinə yazırıq 1,5 plus 1. Bu şıx niyə belə eləyir görəsən? Məxrəcdə isə x-in yerinə yenə 1,5 yazırıq. 1,5 çıxaq 1. Bunda cavabını özünüz hesablayarsınız. Sonra C variantında eyni qaydada, B variantında eyni qaydada işləyirsiniz. Surətdən C-ləri mötərizə xaricinə çıxardırsınız. Məxrəci kvadratlar fərqi kimi C çıxaq 2, C plus 2 yaza bilirsiniz. Surətdən 2-ləri mötərizə xaricinə çıxardırsınız və bunu tərsinə çevirib eləyərsiniz. Bu məxrəcə düşəcək, məxrəc isə surətə qalxacaq. Keçək 11-ci çalışmaya. 11-ci çalışmanın A variantını işləyək. X çıxaq 1 bölək. X kvadratı çıxaq x plus 1 vuraq x kubu üstə gələk 1. X kvadratı çıxaq 1. Yenə deyirəm, bu dərsi başa düşmək istəyirsinizsə 7-ci sinifi təkrar edin. Müxtəsər vurma düsturlarını. Of, bu ışıq bezdirdi məni. Nəsə mənim nasıl səbəb deyil, ışıq elə olur, niyəsə bilmirəm. Sadələşdirək, x çıxaq 1 sadədir, x kvadratı çıxaq x üstə gələk 1 sadədir. Burada x kubu üstə gələk 1-in kubunu, kublar cəmi kimi sadələşdirsək, x plus 1, birincinin kvadratı, çıxaq birincinin ikinciyə vurma hasilinin kimisli, x üstə gələk ikincinin kvadratı. Bölək. Bunda kvadratlar fərqi kimi x plus 1, x çıxaq 1 kimi yazsaq.
Bu ifadəni də möhtərcədə yazaq. Bu ifadə ilə bu ifadə ixtisar gedir. X çıxaq 1 ilə x çıxaq 1 ixtisar gedir. Bunu da möhtərcədə yaza bilərik. X plus 1 ilə x plus 1 ixtisar gedir. Hər bir ixtisar gedəndə də öz yerində 1 qalır da bildiyimiz kimi. 1 cavabımız oldu 1. Heç nə qalmışsa cavab 1-də əslində. Böləndə 1 qalır. B variantında eyni qayda ilə sadələşdirirsiniz. Kublar fərqi düsturundan istifadə edib açırsınız. Və ixtisar gedəcək orada. Yaxşı gəlin, onu da mən yazım. Oradan sual dolu baxışlarının baxdığınızı hiss edirəm. X kvadrat üstə gələk 2x plus 1 bölək x kubu çıxaq 1. Yenə də birinci sadədir. Hə, yox, kvadrat yoxdur. Sadəcə x-dir. Sadəcə x-dir. X kvadrat üstə gələk, x çıxaq, üstə gələk 1, vuraq. Bu tərsinə çevrilir. Kublar fərqi yuxarı keçir. Onun da x çıxaq 1. Birincinin kvadratı üstə gələk, birincinin ikinciyə vurma hasili üstə gələk, ikincinin kvadratı kimi açdıq. Məxrəcdə isə bu ifadə bizə x üstə gələk 1-in kvadratını verir. Bundan sonra artıq ixtisarı eləyə bilərik. X üstə gələk 1 ixtisar gedəndə burada bir dənəsi qalır. X üstə gələk 1-dən sürətdə olacaq x çıxaq 1, məxrəsdə olur x üstə gələk 1. Bunu da özünüz yazırsınız. Eyni qaydada C variantında özünüz işləyirsiniz. Yenə də kvadratlar fərqi kimi, kublar fərqi kimi açırsınız. A çıxaq B, sonra möhtərzədə bir də təzənə möhtərzə açırsınız. A kvadratı üstə gələk AB, üstə gələk B kvadratı. Və bu da məxrəcə gedəndə bu ifadələr ixtisar olunur. Bunu da kvadratlar fərqi kimi açıq B, A plus B yazırsınız. Buradan 2-ni möhtərzə xaricinə çıxardırsınız. Dediyim kimi, çox sadədir. Biz gecək çalışma 12-yə. Çalışma 12-nin A variantı da eyni ilə bir-birinə təkrar olan suallardır. Bir-birinə oxşar olan suallardır. Bölək. 2A kvadratı çıxaq 4A plus 16 bölək A üstə gələk 1. Sadələşdirəndə hər tərəfdən 2-ni möhtərcə xaricinə çıxarsaq A plus A çıxaq 4. Bölüb yazırıq. 3-ə bölsək hər tərəfini A plus 1. Və bu böləkdə ona görə vurulur, tərsinə çevrilir. A üstə gələk 1 surətə çıxır. Bu ifadə məxrəcə düşür. Yenə hər tərəfdən 2-ni möhtərcə xaricinə çıxarsaq qalır A kvadratı. 2-yə bölsək hər tərəfini. 4-ü 2-yə böldük 2A, 16-ını 2-yə böldük 8. Belə bir ifadə verdi bizə. Belə idim, yoxsa mən bir səhv yazmışam. Hə, burada yenə plus yazmışam yorğunluqdan, amma burada çıxaqdı. Yaxşı ki, tez gördüm. Davam eləyək, bərabərdir. A üstə gələk, birlər ixtisar gedir buradan. İkilər ixtisar gedir buradan. Surətdə qalır A çıxaq 4, məxrəcdə də qalır bu ifadə. A kvadratı qabağında 3-nə çıxaq 2A çıxaq 8. B variantını siz işləyirsiniz, C variantına mən baxıram. Kublar cəmi kimi sadələşdiririk. A üstə gələk B, A kvadratı. Çıxaq AB plus B kvadratı. Bölək. Bundan da hər tərəfdən gedək. Qabaqda mənfi yoxdur. Yoxsa var mı mənfi? Mən hansı misal yazdım? Qarışdırdım. Bax. Hə, var. Mənfi var. Mənfi var. Hər tərəfdən də mənfi 3-ü möhtərzə xaricinə çıxarsaq. Mənfi 3-ü. A çıxaq B qalır. Vuraq. Bu birincinin sadələşdirilmiş formasıdır. İndi ikincini aşağıdan yazıram. Vuraq. Kvadratlar fərqi kimi A çıxaq B, A üstə gələk B. Məxrəcdən də mənfini möhtərzə xaricinə çıxarsaq, A kvadratı çıxaq AB plus B kvadratı. Belə bir ifadə alırıq. Bu ifadə ilə bu ifadə ixtisar getdi. Aha. Məxrəcdəki A çıxaq B ilə surətdəki A çıxaq B ixtisar getdi. Məxrəcdə burada da mənfi var, burada da mənfi var. Bir-birinə vuranda müsbət eləyir. Müsbət 3. Və
Məxrəcdə bir dənə bu qaldı. Surətdə isə A üstə gələk B, A üstə gələk B, A üstə gələk B-nin kvadratı eləyir o da. Bu şəkildə aldıq. Keçək indi 13-cü çalışmamıza. 13-cü çalışmada nə edirik? A variantında 2 bölək x, görə bilirsinizmi? Aha. 2 bölək x kəsrini 2 kəsrin hasili şəklində yazın. Bərabərdir. Elə 2 kəsrin hasili şəklində yazaq ki, bu alınsın. Məsələn, yazıram 4 bölək x kvadratı vuraq 2-də x. X-lər ixtisar gedəcək, məxrəcdə bir dənə x qalacaq. 4 ilə 2 ixtisar gedəcək, sürətdə bir dənə 2 qalacaq. Yazdım, sonra B variantına baxıram. X kvadratı bölə x çıxaq 9 kəsrinin x bölə x çıxaq 3 kəsrinin nisbətini göstərən ifadəni yazın. X kvadratı bölə x kvadratı çıxaq 9 bölək x bölək x çıxaq 3 nisbət bölək deməkdir. Yəqin ki, hamınız bilirsiniz bunu. Bərabərdir. Bu tərəfə keçirəm. Orada yer çatmır. Surətdə x kvadratı qalsın. Məxrəci kvadratlar fərqi kimi x çıxaq 3, x plus 3 kimi yazıram. Və vuraq böləkdir, vuraq tərsinə çevirirəm. X çıxaq 3, mötərizədə yazdım bunu, məxrəcdə də x. X çıxaq 3-lər ixtisar getdi. X-dən x kvadratı ixtisar getdi. Bir dənə x qaldı, surətdə qaldı x, məxrəcdə də qaldı x plus 3. Bu şəkildə həll eləmiş olduq. Keçək indi obrisi variantına. Artıq ağ vərəq də qalmadı. Hə, sadələşdirdik onu. Keçək 14-də. 14-də bizdən nə soruşur? Sadələşdirin deyir. Uzun görsənməyinə baxmayan uşaqlar əslində çətin deyil. Birincisinə baxaq. X çıxaq 5 bölək. X kvadratı çıxaq 11, x üstə gələk 30. X kvadratı üstə gələk 7, x plus 12. Vuraq, x çıxaq 6. Mötərizə yoxdur, amma yazsaq da problem deyil. Bölə x plus 4. Uşaqlar, bir də mənə sual verəndə, müəllimə videoda filan dəqiqədə, filan saniyədə niyə elə yazdı, sualı verməyin. Çünki mən böyük ehtimal çəkdiyim videolar çox olduğuna görə orada nə dediyimi yadımdan çıxardıram. Bəzən də heç yanımda Wi-Fi olmur, evdə olmuram, yanımda kitab olmur, suala baxa bilmirəm. Ona görə həmin sualı yazın şərhlərdə. Mən ona şərhlərdə görüm, cavab verim. Şərhlər çox olduğuna görə məndə YouTube-a düşmür, xüsusi proqramla cavab verirəm. Həmin proqramla da basıb video baxmaq olmur, basıb abimlə kiməsə olmaq olmur, videonu görmək olmur yəni. Kəsrə bölərkən birinci qalır, vuraq yazıb kəsri tərsinə çeviririk. Qayda budur yəni. X kvadratı üstə gələk 7x üstə gələk 12. Məxrəcdə bu. X kvadratı çıxaq 11x üstə gələk 30. Vuraq. Bu olduğu kimi qalır. Çünki vuraqdır. X çıxaq 6. X bölüs 4. Bərabərdir. İndi baxaq nə edirik. Bunları Vieth teoreminə əsasən həllini yazmalıyıq. Yenə x çıxaq 5 qalır. Elə iki ədəd fikirləşirik ki, vuranda 12 eləsin, toplayanda mənfi 7 eləsin. Vuranda 12, toplayanda mənfi 7 eləyən ədədlər mənfi 4 ilə mənfi 3. Yazıram. X üstə gələk 4, x üstə gələk 3. Bizim yəqin ki, yadınızdadır. Çünki 8-ci sinifin əvvəlində keçmişdik, Vieth teoreminə gələ. X kvadratı plus px plus q bərabərdir 0 tənliyinin kökləri. X1 üstə gələk x2 bərabərdir əks işarə ilə götürülmüş p. İkinci həd. X1 vuraq x2 də bərabər idi q-yə. Yəni elə iki ədəd tapırdıq ki, bunu da sonradan necə yazırdıq? X çıxaq x1, x çıxaq x2 bərabərdir 0 tənliyində yerinə qoyduq. Yəni kökləri sonradan ayrılış forması bu idi. Bizdə də köklər mənfədə dolduğuna görə, düsturda ümumi mənfədə ona görə müsbət qoydum bura. Bəzilən bilirəm ki, bunu başa düşməyəcəksiniz, ona görə bir daha təkrarına getdik. İndi məxrəcdə vuranda 30, toplayanda 11 eləyən ədədlər. Bir-birinə vuranda 30 eləsin, 6 ilə 5. Toplayanda da müsbət 11, əks işarə ilə götürürük. X çıxaq 6, X çıxaq 5. Düsturun mənfisi daha bu, qarışdırmayın. X çıxaq 6, x plus 4.
x plus 4'de ixtisar getdi. Bunda yeni möhtəcədə yaza bilərik. X çıxaq 6 ixtisar getdi. X çıxaq 5 ixtisar getdi. Sadəcə qaldı x plus 3. İkincisinə baxsaq. İkincisində a kvadratı üstə gələk 11a bölək a çıxaq 4 bölək a kvadratı üstə gələk 6a vuraq a kvadratı çıxaq 4a bölək a plus 11. Yenə də birinci kəsrin hər birinin surətindən a-nı mötərizə xaricini çıxarsaq a kvadratını a-ya böləndə a 11a-nı a-ya böləndə plus 11. Bunu da çox ədlini də yenə ümumiyyətlə qaydamız elədir. Böləndə 1 böləklə tərsinə çevrilir. Əgər çox ədlidirsə, məxrəci yoxdursa 1 böləklə çevrilir. 1 bölək. Hər tərəfdən dağını mötərizə xaricini çıxartsam A plus 6. İkinci vuraqda vuraq olduğuna görə toxumuruq. Elə olduğu kimi yazırıq. Surətdən A-ları mötərizə xaricini çıxarsaq A çıxaq 4. Məxrəcdə A plus 11-in özü qaldı. A plus 11-lər ixtisar getdi. A çıxaq 4-lər ixtisar getdi. A-lar ixtisar getdi. Qaldı məxrəcdə A üstə gələk 6. Surətdə isə sadəcə A-nın özü. Bu şəkildə ifadələr qaldı. Keçək digər hissiyə. Bizə deyir, nümunəni araşdırın, ifadəni sadələşdirin, dəyişənin mümkün qiymətlərini qeyd edin. Yəni, dəyişən hansı qiymətlər ala bilər? Dəyişənin ilkin ifadəsinin məxrəcini sıfıra çevirən qiymətləri ilə sadələşmiş ifadənin məxrəcini sıfıra çevirən qiymətləri eynidir mi? Birinci baxaq, nümunə budur. Burada məxrəcdə x kvadrat bərabərdir 9, x bərabərdir 9-a, x də bərabərdir plus minus 3. Yəni, müsbət 3 və mənfi 3 qoyduqda məxrəc 0-a çevrilir. Dəyişən həmin qiymətləri ala bilmir. Burada vuranda 3 toplayanda 4 eləyən ədədlər 1-dən 3. Deməli, məxrəcin sıfırları 1-dən 3-dür. 1, 3, mənfi 3 qiymətlərində məxrəc 0-a çevrilir. Bu, ilkin olandır. İndi sadələşdirək. Sadələşdirib həll eləyəndən sonra ixtisarlar gedir. Məxrəcdə qalır x plus 3, x çıxaq 4. Burada da bizim məxrəci 0-a çevirən qiymətlər mənfi 3 və müsbət 4-dür. Mənfi 3 və müsbət 4. Amma gördüyünüz kimi, dəyişənin həm ilkin qiymətlərində, həm də ilkin ifadəsini 0-a çevirən qiymətlər, ilkin ifadəsində məxrəci 0-a çevirən qiymətlər, həm də sondakı qiymətləri götürürük. Bir dənə bu 4-ü biz itirmişdik bayaqki ifadədə. Deməli, həm ilkin ifadədə nəzərə alırıq, həm son ifadədə nəzərə alırıq. Gəlin, indi biz öz ifadələrimizi sadələşdirək, cavabımızı verək. A variantına baxaq. 2x kvadratı çıxaq 10x, bölək x üstə gələk 1. Vuraq x üstə gələk 2, bölək 3x kvadratı çıxaq 15x. Birinci test uşaqlar, məxrəci 0-dan fərqli götürüb kənarda həll edirik hər birinin. X plus 1 fərqlidir 0, x fərqlidir 1, mənfi 1-də. Sonra bir də bu məxrəci götürürük. Mən nəsə bu kameranın altına sığışa bilmirəm. 3x kvadratı çıxaq 15x fərqlidir 0-dan. Hər tərəfdən 3x-i mötərizə xaricinə çıxarsaq, x çıxaq 5 fərqlidir 0-dan. Burada x fərqlidir 0-dan və x çıxaq 5 fərqlidir 0-dan. Buradan da alırıq ki, x fərqlidir 5-in özündən. Deməli, bizdə x dəyişənimiz mənfi 1, 0 və 5-i ala bilməz. Bu, ilkin ifadəyə görə idi. İndi gəlin, sadələşdirək, həll eləyək. Surətdən hər tərəfdən 2x-i mötərizə xaricinə çıxarsaq, x çıxaq 5. Bölüb çıxardırıq da, hər tərəf 2-yə böldük. Məxrəc x plus 1 qaldı. Vuraq. X üstə gələk 2. Buradan da hər tərəfi 3-ə bölsək, hətta 3x-ə bölsək. X çıxaq 5. X çıxaq 5-lər ixtisar getdi. Buradakı x-lər də ixtisar getdi. Surətdə qaldı nə? 2x üstə gələk 2. Məxrəcdə qaldı sadəcə x plus 1. Məxrəcimizi 0-dan fərqli götürüb həll eləsək, son ifadədə. Elə burada həll elədiyimiz cavabı alırıq. Amma yenə də deyirik, sadələşmiş ifadədə dəyişən sadəcə mənfi 1-i almır. Məxrəci 0-a çevirən qiymət. Amma sadələşdirilməmiş ifadə. Ümumi ifadədə
Əsas ümumi ifadədə nəzərə alırıq. Bax, bunları alır. Mənfi 1, 0 və 5-i dəyişən almır. Ondan başqa bütün qiymətləri 0-a çevirir. Yəni, ilkin ifadəni 0-a çevirən qiymətlərlə, ilkin ifadənin məxrəcini 0-a çevirən qiymətlərlə, son ifadənin məxrəcini 0-a çevirən qiymətlər eyni olmaya bilər. İkincisini də bu qaydada özünüzü işləyirsiniz. Vuranda 48 toplayanda müsbət 14 eləyən ədədlər 6 dəfə 8. 6 dəfə 8, 48. Hə, 6 ilə 8. Yazırsınız ki, x çıxaq 6, x çıxaq 8. Surətdə, hər bir ayrı-ayrı mötərizələrdə. X çıxaq 6, mötərizə bağlanır. Vuraq, təzə mötərizə açılır, x çıxaq 8. Buradan da x çıxaq, x-i mötərizə xaricdən çıxarsanız, x çıxaq 6, x çıxaq 6-lar ixtisar gedir, məxrəcdə x qalır, nə isə. Bunu da vuraq, bir böləklə yazıb, x-ləri məxrəcdə mötərizə xaricdən çıxarsanız, x çıxaq 8 qalır. Yəni, bu da çox sadədir. Birinci bunu məxrəci sıfırdan fərqli götürürsünüz. 0 və 6 da sıfıra çevrilir. Yəni onu bildik. Sadələşdirir və özünüz işləyərsiniz. Yəni çox asandır. Keçdik 16-cı çalışmaya tətbiq tapşırıqlarına. Gülnazın otağının sahəsi x kvadrat plus 3x üstə gələ 2 kvadrat vahiddir. Otağın sahəsi. Bir qutu boya x kvadrat üstə gələ 2x plus 1 kvadrat vahid sahəyə çatır. Bu otağın döşəməsində boyamaq üçün lazım olan boya qutularının sayını göstərən rasional ifadəni yazın. Otağın sahəsini 1 kvadrat vahidə sərf olunan boyanın miqdarına bölsək, elə boya qutularının sayını taparıq. Yəni, otağın sahəsini böldük. 1 kvadrat vahidə bir boya qutusu nə qədər sahəyə gedir, ona bölürük. Yenə bunu da sadələşdirmək üçün V teoremindən istifadə edirik. Vuranda mənfi 2, toplayanda mənfi 3 eləyən ədədlər. Mənfi 2 ilə mənfi 1. X üstə gələ 1, x üstə gələ 2. Düsturda mənfi olduğuna görə bu çevrilir. Əvvəl demişdim. Bu isə bizə x üstə gələ 1-in kvadratını verir. 1 ixtisar gedəndə yenə burada x üstə gələ 1-in bir dənəsi qalır. X üstə gələ 2 bölə x üstə gələ 1. Bax, boya qutusunun sayı bu ifadə ilə yazıla bilər. 17-ci tapşırığımızda taxtalar qalınlıqlarına görə çeşidlənərək bloklarla üst-üstə yığılmışdır. Taxtaların sayı 2n plus 1 olan blokun hündürlüyü, taxtaların sayı 2n plus 1 olan blokun hündürlüyü, 4n kvadrat çıxaq 1 bölə n plus 2 ifadəsi ilə göstərmək olar. Bu blokdakı taxtaların qalınlığına uyğun ifadəni yazın. Deməli, uşaqlar, blok nədən təşkil olunur? Taxtaları üst-üstə yığmaqla təşkil olunur. Hər bir taxtanda müəyyən qalınlığı var. Yəni, o blokun hündürlüyü taxtanın qalınlığı vuraq sayına bərabərdir. Taxtanın qalınlığı vuraq sayına bərabərdir. Ona görə taxtaların qalınlığını tapmaq üçün elə blokun hündürlüyünü taxtanın sayına bölə bilərik. Gəlin, indi böləyik, onu tapaq. Yenə deyirəm, hündürlüyü 4n kvadratı çıxaq 1 bölək n plus 2-ni bölürük taxtaların sayına. 2n plus 1-ə. Bunu da kvadratlar fərqi kimi yazsaq. 2n çıxaq 1, 2n plus 1. Məxrəc dəyişmir, n. N-dir bu. N üstə gələ 2, bölək. Bölək deyib, vuraq yazıram. Vuraq, 1 bölənin tərsini yazıram. 2n plus 1. 2n plus 1-ə ixtisar gedər. Surətdə qalar 2n çıxaq 1, bölək n plus 2. Sonra keçək 18-ci çalışmaya. Silindir formalı qabın tam səthinin sahəsi bu ifadə ilə, həcmi isə bu düstur ilə tapılır. Tam səthinin sahəsi və həcmi. R qabın oturacağının radiusu, H isə onun hündürlüyüdür. Verilmiş nazik metal təbəqədən hazırlanmış qabın tutumu çox olduqca daha sərfəli sayılır. Nazik metal təbəqədən hazırlanmış qabın tutumu çox olduqca daha sərfəli sayılır. R və H-ın verilmiş qiymətlərində silindir formalı qabın hazırlanmasına sərf olunan metal təbəqənin sahəsini və qabların həcmini tapın. Müqayisə edin,
Hansı daha sərfəlidir? Tam səhətin sahə düsturda verilib, həcm düsturda verilib. Bax, bunlardan istifadə edib hesablayırıq. A variantına baxaq. A variantında R bərabərdir 12-dir, H bərabərdir 16-dir. Gəlin sahəsini hesablayaq birinci. S bərabərdir düsturumuz 2 pi R kvadratı, üstə gələk 2 pi R vura H. Gəlin elə 2 pi R mötərizə xaricinə çıxardaq buradan. Rahat, işimiz rahat olsun. 2 pi R böləndə sadəcə R qalır. Üstə gələk 2 pi R böləndə sadəcə H qalır. Yerinə qoyaq. 2 pi vuraq R-in yerinə 12 qoyuram. 12 qoyuram, üstə gələk 16 qoyuram. O da bərabərdir. 2-ni 12-yə vuranda 24 pi. Burada neçə qalır? 28. Vuraq 28. Hələ ki belə saxlayaq. Sonra həcmini hesablayaq. Həcm pi R kvadratı H-dır. Pi vuraq R-in kvadratı 12-nin kvadratı 144-dür. H da 16-dır. İndi sadələşdirək, bərabərdir. Cavablarını, hər ikisinin cavabını bunun da tapırıq. Bunları da tez vaxt itirməmək üçün kənarda hesabladıq. Siz də kənarda hesablayıb yaza bilərsiniz. Bir də görürəm, çox ağıllılar deyir, müəllim, videonu dayandırıb hesablayırsınız. Təbii ki, videonu dayandırıb hesablayacağım. Burada hesablayası deyiləm ki, vaxt gedir. Çox ağıllı çıxıbsınızsa, özünüz hesablayın. Neyse, bunları belə yazdıq. Sonra B variantına baxırıq. R bərabərdir 16, H bərabərdir 5-dir. Sahə düsturunu sadələşdirmişdik. 2 pi R, R plus H. Yerinə qoysaq, 2 pi R-in yerinə 16 vuraq. 16 üstə gələk 5. 2-ni 16-ya vurdum, 32 pi. Burada da 16, 21. Mötərizə ehtiyac yox idi. Vuraq şəklində də yaza bilərdik. Mötərizə ehtiyac yoxdur. V-ni hesablayaq. Pi R kvadratı H. Pi vuraq. R-in kvadratı 16-nın kvadratı. H-ın qiyməti də 5. Bərabərdir. Bunların cavabını da yenə kənarda hesablayıb, qabağını yazaq. Bu elədi 1280. Bu isə yenə 672 elədi. Hər birinin də yanında pi-si var. İndi müqayisə eləməliyik ki, hansı qalıb daha sərfəlidir. Bizə deyib ki, burada həcmi, yəni qabın həcmi ilə tutumu deməkdir. Tutumu çox olduqda daha sərfəli sayılır. Hansının tutumu daha çox oldu? A variantının tutumu daha çox oldu. Ona görə əslində sahələri eynidir. Tutumu çox olan budur A variantı. Ona görə A variantı daha sərfəlidir. Keçik 19-cu çalışmaya, sonuncu çalışmaya. Heykəltaraş tili X olan kub şəkilli mərmər blokun əvvəlcə üst tərəfindən 2-də 1 metr kvadratı qalınlığında, sonra isə yan tərəfindən 3-də 2 metr qalınlığında təbəqə kəsdi. Birinci elə bir yuxarıdan kəsib götürür, sonra yan hissədən kəsib götürür. Qalan mərmər blokun həcmini göstərən rasional ifadəni yazın. Əslində tili kubun bütün kub deyirsə, uşaqlar kub şəkildədirsə, kubun bütün tilləri bir-birinə bərabərdir. Yəni bu hamısı bir-birinə bərabərdir. Kəsib götürür. Gəlin hesablayaq. Görə bilirsinizmi görəsən? Aha, kameranı ayarlayaq, görürsüz. Bunun üçün mən kubu sizə çəkib göstərmək istəyirəm, daha yaxşı başa düşün deyə. Kubumuz tutaq ki, bu şəkildə idi uşaqlar. Biraz əyri çıxır, xətkeşdən istifadə eləmirəm deyə, vaxt problemi var deyə. Tutaq ki, bu şəkildə idi kubumuz. Birinci bu usta. Usta birinci bunun üst hissəsindən, bax, təqribən bu şəkildə bir dənə dilimi kəsdi götürdü. Buranın qalınlığı 2-də 1 metrdir. Ümumilikdə x-dir. Ümumilikdə x-dir. 2-də 1-ni götürürsə, altdakı hissə olur, x çıxar 2-də 1. Eyni qayda burada da. Bu hissə 2-də 1-dir. Bu hissə x çıxar 2-də 1-dir. Bu hissə də yenə x çıxar 2-də 1-dir. Bildiyiniz kimi, hamısı bu arxa hissədə o formada qalır. Bunlar da yenə 2-də 1, 2-də 1. Oldu mu? Daha sonra usta indi yan tərəfindən bir dilim kəsir götürür. Bax, bu şəkildə
Yenə bir dilim kəsdi götürdü ustamız. Bu üzdən də elə bil kəsdi götürdü. Buranın qalınlığı oldu nə qədər? 3-də 2. Burada 3-də 2-dir. Bu hissələrdə 3-də 2-dir. Bu hissədə 3-də 2-dir. Ümumilikdə x idi. 3-də 2-sini kəsəndə burada x çıxar, 3-də 2 qalır. Burada yenə 3-də 2-dir. Bu arxa hissələrdə 3-də 2, 3-də 2 qalır. Kubun bu hissəsi x-di dəyişmir. Dəyişən hissəsi bu hissə yenə x-di dəyişmir. Elə bil balaca bir hissə kəsib götürəndən sonra bu formada bir hissə qalır. Yeni birdən bir kub qalır. Bunu da göstərim sizə. Vaxtımız çox gedir bu misala, amma eybi yox, əsas başa düşməkdir. Təzdənən, bax, bu hissə tərəfi paralelepiped alınır, düz bucaqlı paralelepiped. Bu tərəfi x çıxaq 3-də 2-dir. Arxa tərəfi yenə x çıxaq 3-də 2-dir. Bu tərəfi x-dir, dəyişmir. Bu tərəfi yenə x dəyişmir. Bu hissə 3-də x çıxaq 3-də 2 olaraq qalır. Hündürlüyümüz, hündürlüyü kəsifdir. Bu hissə nə qaldı? X çıxaq 2-də 1. Bu tillərin hamısı, hündürlüyün tilləri, bax bu yan tillərinin hamısı x çıxaq 2-də 1-dir. Bu tillə bu til, bu til, bir də bu til. 3-də 2, qarşı tili də x çıxaq 3-də 2-dir. Arxa tili də bu tilidir. Biraz tünt rənglə göstərdiyim x çıxaq 3-də 2-lərdir. Başqa rəng qələm olsaydı ondan göstərərdik. Bu yan tillər isə hündürlüyə duran tillərin hamısı isə x çıxar 2-də 1-dir. İndi bizdən qalan mərmər blokun həcmini göstərən rasional ifadəni yazın. V bərabərdir. Paralelepipedin həcmi, eni, vuraq uzunluğu, vuraq hündürlüyüdür. Eni x çıxar 3-də 2-dir. Hündürlüyü x çıxar 2-də 1-dir. Eni isə neçədir? X-dir. İfadəmiz budur. Sonra ikinci də bizdən soruşur ki, qalan mərmər blokun kütləsi 65 kg olarsa, mərmər blokun ilkin kütləsini göstərən ifadəni yazın. Qalan bunun kütləsi bizə 65 kg verirsə, ümumiyyətlə uşaqlar, kütlə elə bunun həcminə bərabərdir. Yəni ikinci də V bu, V2 yazıram ki, V2 bərabərdir 65-dirsə, V1-i tapın. Birincinin kütləsini. Birincinin də hər tərəfi x olduğuna görə x kubudur. Kubun həcmi. İndi bunu tapmalıyıq. Gəlin, bunu burada yerinə qoyaq. X vuraq. X çıxaq 3-də 2. X çıxaq 2-də 1. X bərabər 65-ə. Hər tərəfi gəlin 3-ə vurmaqla məxrəcdən. Hər tərəfi 6-ya vuraq, məxrəcdən azad olaq. 6x ortaq məxrəcə də gətirə bilərik əslində. Ortaq məxrəcə gətirsək, 3-də 3x çıxaq 2. Bunu ortaq məxrəcə gətirsək, 2-də 2x çıxaq 1, vuraq x bərabər 65-ə. Eyni qaydada, burada da məxrəc məxrəcə vurur, surət surətə vurursa, 3 dəfə 2, 6-da 3x çıxaq 2 vuraq, 2x çıxaq 1 vuraq x bərabər 65-ə. 65-ə. Bu x-lərin hamısını surətdə yazıb 65-ə vuraq şəklində yazsaq. İndi orada yer çatmadı, qoy aşağıda bir ayrı vərəqlə yazım, göstərdim onu. Buradan da ifadə edəyik. Tənasüb kimi həll eləsək, 3x çıxaq 2 vuraq, 2x çıxaq 1 vuraq x bərabər tənasüb kimi vursaq 390. Sonra buradan da x-i təyin eləsək, x bərabərdir 390 bölək, 3x çıxaq 2 vuraq, 2x çıxaq 1. Ümumi bizim kubun tərəfi x olduğundan veriləndə həcmi v bərabərdir, bütün böyük kubun, böyük yazıram. Və yaxud, böyük yazmayayım, siz başa düşün ki, bu böyük kubdur. X kubu.
Burada x kubunu x kvadratı vuraq x kimi yazsam, x'i yerine getirip bu ifadəni yazıram. X kvadratı vuraq 390 bölək 3x çıxar 2 vuraq 2x çıxar 1. Bak, bu şəkildə yaza bilərik. Beləliklə bir videomuzun da sonuna çatdıq. Şərhlərdə aktiv olmağı unutmayın. Hansı sinifin videosuna ait daha çox rəy və daha çox bəyənmə gəlsə, ən çox həmin sinifdən videolar çəkməyə davam edəcəm. Bildiyiniz kimi, vaxt biraz məhduddur deyən daha çox video çəkə bilmirəm. Amma hansı sinif aktiv olsa, hansı videoya bəyənmə çox gəlsə, həmin sinifə